Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən qəzada həlak olan Oktay Əliyevin son görüntüləri yayılıb. Oxu24.com xəbər verir ki, müğənni Rəqsanə ilə söhbət edən Oktay Əliyev onunla zarafatlar edib. Sözgedən videonu təqdim edirik. Allah rəhmət eləsin, ruhu şad olsun, yeri cənnət olsun.